Gəlmiş şehit dostlar, Allah şəhidlərimizə rəhmət eləsin, canım, əllərindən öpürəm, qarşımda baş əyirəm. Gəlmiş Kamran, şəhid Kamran Qasımovun evinə, anası bu günləri qonağı yox, iftar süfrəsində yiyik. Allah qardaşımıza rəhmət eləsin, məkanı cənnət olsun, Allah sizə səbir versin. İnanın Allah, mənim burada olmağım özü bir qürurdur. Fəxr edirəm ki, sizin kimi anaların qonağıyam, evinizdəyəm və bu qardaşımızın evindəyəm. Bizim borcumuzdur. Ana, bir daha Allah rəhmət eləsin, məkanı cənnət olsun. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bize ne yazdın onu? Bize ne yazdın onu?